Ukrayna silahlı qüvvələri Xerson vilayətində addım-addım irəliləyir və ərazini işğalçılardan azad edir. Bunu Ukrayna prezidenti Volodymyr Zelenski video müraciətində bildirib. Dövlət başçısı Rusiya hərbiçilərinin regionda mövqelərini möhkəmləndirməyə çalışdıqlarını da qeyd edib. Prezident bildirib ki, Ukraynanın Rusiyanın işğalına qarşı müdafiəsinin 150-ci günü artıq başa çatır və bu gün bir qədər əvvəlkilərin hamısına bənzəyir. Yenə raket zərbələri bir çox ərazilərdə, Donbasda, Xarkov vilayətində şiddətli döyüşlər gedir. Yenə də atəşlər, amma bu gün qələbəmizə doğru nə qədər irəlilədiyimizi göstərir. Bu da olacaq deyə dövlət başçısı bildirib. Bu arada Ukrayna ordusu Xerson, Luqansk və Donetsk vilayətlərində Rusiyaya məxsus 4 silah anbarını və 3 bazanı məhv edib. Bu barədə Odessa hərbi administrasiyası məlumat yayıb. Bundan başqa sutka ərzində Rusiya ordusunun mövqelərinə 6 hava zərbəsi endirilib. Nəticədə 52 nəfər canlı qüvvə, 3 ədəd T-62 tankı, 3 ədəd qrad qurğusu, avtomobil texnikası və təchizat məntəqəsi məhv edilib.